Astara rayonunda vətəndaşa məxsus olan motosiklet oğurlanıb, amma oğru çox uzağa gedə bilməyib. Astara rayonunun Şahağacı kənd sakini Orxan Rəhimov rayon polis şöbəsinə ərizə ilə müraciət edərək gecə saatlarında ona məxsus yaşayış evinin həyətindən motosikletinin oğurlandığını bildirib. Astara rayon polis şöbəsi əməkdaşlarının keçirdikləri əməliyyat axtarış tədbirləri nəticəsində oğurluq faktını törətmiş şəxs müəyyən edilərək saxlanılıb. Araşdırmalarla onun Lənkəran şəhər sakini Vaqif Babayev olduğu müəyyənləşdirilib və oğurladığı motosiklet aşkar edilərək götürülüb. Faktla bağlı araşdırma aparılır.